Xarici təhlükə və onlara hazırlıq barədə bu qədər. Daxili İşlər Naziri Ramil Usubovla söhbət isə oyunlar zamanı daxili arxayınlığımız barədədir. Düz 16 gün Azərbaycan Avropanın idman paytaxtı olacaq. Bütün diqqət, bütün nəzər, bütün gözlər burada olacaq. Bu müddət ərzində həm bizim qonaqlarımız, həm də Azərbaycan vətəndaşları bu oyunlardan ləzzət almaq istəyən insanlar özlərini necə hiss edə bilərlər? Təhlükəsizliklərinə nə qədər əmin ola bilərlər? Bunun üçün hansı işləri görmüşük? Ümumiyyətlə, görən işlərdən siz tam razısınızmı? Müşahim müəllim, əvvəla bildirmək istəyirəm ki, həqiqətən də bu birinci dəfə Avropa idman oyunlarının Azərbaycanda keçirilməsi bizim xalqımız üçün də, dövlətimiz üçün də çox belə fəxr edici bir haldır ki, belə bir məhz idman yarışı tarixdə birinci dəfədir ki, bizim ölkəmizə bu nəsib olub, məhz bizim ölkəmizdə bu böyük idman bayramı keçirilir. Bu günləri Azərbaycanın daxili işlər orqanlarının şəxsi heyəti tam ölkəmizdə keçiriləcək olimpiya oyunlarına hazır vəziyyətdədir. Yəni, burada həm gələn qonaqların təhlükəsizliyini nəzərdə tuturam, həmçinin də öz vətəndaşlarımızın bu oyunlarda gəlib tamaşaçı sifətində iştirak edəcək vətəndaşlarımızın təhlükəsizliyini nəzərdə tuturam. İmumən, bu oyunların təhlükəsizliyi ilə bağlı, asayişin qorunması ilə bağlı şəxsi heyətimizin 25 mindən çoxu bu işlərə cəlb olunubdur. Və hamısı da artıq hazırlıqlı, öz konkret hansı sahədə xidmət aparacaqlarsa, o sahədə öz işlərini çox yaxşı mənimsəmiş əməkdaşlardırlar. Mən inanıram ki, bu oyunlar Azərbaycanda təhlükəsizlik, əminamanlıq şəraitində keçəcək. Bizim bütün istəyimiz, arzumuz ondan ibarətdir ki, həqiqətən də o birinci Avropa oyunları, bizim paytaxtımızda keçirilən bu oyunlar təhlükəsiz şəraitində keçsin. Bunun üçün nə lazımdırsa görürük. Biz bilirsiniz, burada nəzərə alırıq ki, xidməti borçdan əlavə bizim bir milli, belə necə deyərlər, o xalqımızın bu oyunlarda necə olma sifətini göstərmək imkanı yaranıbdır və polis də bu xalqın ayrılmaz hissəsi olaraq çalışacaq ki, həm asayişi qorusun, həm də özünün o milli dəyərləri ilə elə xidmət göstərsin ki, xaricdən bura gələn insanlar da Azərbaycan haqqında, vətənimiz haqqında, onun polisi haqqında yaxşı fikirlərlə, xoş düşüncələrlə buradan ayrılsınlar. Cənab Nazir, indi təbii ki, Avropa oyunları özlüyündə artıq çox böyük bir miqyasa malik tədbirdir. Bunlar öz yerində. Amma o oyunların içində də xüsusi günlər olacaq ki, onda yəqin ki, polisdən, ictimai sayışın qorunmasına cavabdə olan şəxslərdən xüsusi məsuliyyət əldə olunacaq. Mən nəzərdə tuturam açılış gününü, oyunların bağlanış gününü, yəni haradakı insanlar daha çox olacaq, tədbirlər daha çox olacaq. Onun üçün xüsusi tədbirlər planı nəzərdə tutulurmu, yoxsa elə eyni qaydada startda hansı güclə başlayırıq, sonra davam edəcək? Yox, bilirsiniz, orada xüsusi tədbirlər də var. Konkret olaraq orada artıq bir polis orqanları deyil, daxili işlər orqanları, yəni polis ilə daxili qoşunlarla bərabər orada həm xüsusi dövlət mühafizə xidmətinin əməkdaşlarının, Milli Təhlükəsizlik Nazirliyi əməkdaşlarının, yəni bizim birgə işlədiyimiz plan əsasında, xüsusi plan əsasında bu tədbirlərin təhlükəsizliyi təmin olunacaqdır. Qaydalar var. İndi mən vaxtın qısa olmasını nəzərə alaraq sadalamaq istəmirəm. Bununla bağlı bizim televizorda müvafiq qurumların rəhbərləri, cavabdə şəxslər kifayət qədər ətraflı məlumat veriblər. Yəni, bütün tədbirlər görüləcək. Bura həm əməliyyat axtarış tədbirlərindən tutmuş, digər profilaktik tədbirlər hamısı nəzərdə tutulubdur və inanıram ki, hər bir əməkdaş, bilirsiniz, mənim özüm də şəxsən nazir kimi, digər nazirlər də gedib yerində özümüz məşq eləmişik. Baxmışıq ki, məsələn, polis əməkdaşı, polis zabiti ya daxili qoşunun əməkdaşı öz vəzifəsini necə bilir? Praktiki həmin real vəziyyətdə bu vəzifələrini necə icra edəcəkdir? Yəni, tam mənim inamım, içimdə gələn bir inam var ki, əməkdaşlarımız yüksək səviyyədə öz vəzifə borçlarını, həmçində bir daha deyirəm, öz o vətənpərvərlik borçlarını yüksək səviyyədə icra edəcəklər. Hər halda iş işliyində oyunlara baxacaqsınız da, yəqin ki, konkret hansı idman növü var ki, ora siz azarkeşlik edəcəksiniz. Hansı idman növləri üzrə mükafat gözləyirsiniz? Bir Ramil Usubov tamaşaçı olaraq. Tamaşaçı olaraq mən
güləşdən, boksdan belə də düşünürəm ki, bu sahədə bizim idmançılar əvvəllər də olduğu kimi, yəni xüsusi fərqlənə bilərlər. Amma təbii ki, bir Azərbaycanlı kimi, bir Ramil Usubov kimi istəyərəm ki, bütün növlərdə Azərbaycanlılar qalib gəlsin. Hər bir halda Azərbaycanda yenə də bir daha təkrarlayıram ki, birinci Avropa idman oyunlarının keçirilməsi hər birimiz üçün böyük bir belə sevindirici haldır. Həqiqətən də fəxr edirik ki, məhz bizim ölkəmiz belə bir şərəfə nail olubdur. Xalqımız da gələn qonaqlara da, bu insanlara olan münasibətdə də ən yüksək o Azərbaycanlı qonaqpərvərliyini göstərəcəklər. Asayişin qorunmasında, əminamanlığa rəayət edilməsində daxili işlər orqanlarına, digər hüquq mühafizə orqanlarına yaxından köməklik göstərəcəklər. Bu günləri mən onun artıq şahidiyəm. Çoxlu volontyorlar deyilir, bizdə könüllülər var ki, gəlib bu asayişin qorunmasında iştirak eləyirlər. Bu keçiriləcək Avropa oyunlarının yüksək səviyyədə olması üçün öz köməkliklərini əsirgəmirlər. Xüsusən də minlərlə gənc bu işə qoşulubdur. Bu çox təqdirə layiqdir. Bu bir daha Azərbaycan vətəndaşının, Azərbaycan gənclərinin öz vətəninə, xalqına olan sevgisini, məhəbbətini əks etdirən amildir. Belə də olmalıdır. Təşəkkür edirəm Kənan Nazir. Biz Avropalıdan daha artıq Avropa olduğumuzu sübut edəcəyik. İnşallah. Mən də buna inanıram. Çox sağ olun.